Hal-hazırda Cəmilə xanım, bax, həcib, biz neçə müddətdir ki, sevdanın axtarışı ilə bağlı sorğular vermişik. Hələ yenidən də istintak gedir bu barədə, bilirsiniz özünüzdə. Araşdırma gedir, araşdırma aparılır, araşdırma gedir. Amma sevdanın yanında qalan sənin oğlun var idi. Habil. Habil studiyamıza gəlsin. Bəlkə də ölüb, yaşamır, nə bilim. Ya, mən çox pis olaram, mən anam qabağıma çıxsa. Allahım şahid. Anam qabağıma çıxsaydı, bir də üzünə baxıb deyərdim, yəni bizim günahımız nə idi. Yəni bu sözü deyə bilmək qabiliyyəti olsaydı, mən də deyərdim. Amma güman eləmirəm ki, yəni o sözü də deyə bilmək. Çünki yəni, mən hər hansı bir xəstəlik tuta bilərim. Anamın qabağına çıxsa, yəni anam mənim qabağına çıxsa, tapılsa. Hal-hazırda indiki vəziyyətdə düzgü bədənim əsr. Günahı mən əslində heç kimdə görmürəm. Bu Allahın yazdığı bir talihdir. Prosto, yəni ki, əgər hər hansı bir ana çətinliklə, hər hansı bir ata çətinliyi zat olarsa da, yəni ki, onun günahı bizim, biz övladlarda deyil. Yəni biz balaca olmuşuq. Biz elə bir günah iş görməmişik ki, bizi yanıcı bir yerə gətirsinlər, çıxarsınlar. Allah balalarını saxlasın, qonşulardır, yardım edirlər, ərzaqdan, zatdan. Bəs müraciət elətdiyim bu videonun bağlı sağ olsunlar, gətirdilər, ərzaq verdilər. Bəs bizə bir 50 manat köməklik elədilər, sağ olsunlar da onların əziyyətindən heç vaxt çıxmadım. Ana yanım ki, mən əgər üzüdən tanıyırsansa, yəni mən Pərvizəm, sən ortancılı oğlum. Ən istəkli balan olmuşam, yəni çox güman edirəm ki, tanıyarsan haradasa. Yəni burdan üzümü tutum, demək istəyirəm. Yəni bizim heç bir günahımız yoxdur. Bizə görə yox, qardaşıma mənə görə yox, xahiş edirəm bacıma görə gəl.
İstəyirəm ki, yəni babam bilər ki, bizi nə üçün atıb da, nə üçün bizi bıraxıb gedib. Yəni səbəbini öyrənmək istəyirəm. Valideynimiz mən görməmişəm. Yəni valideynsiz böyüsəm də şükür Allah ki, ağlım yerimdədir. Əlim ayağım salamatdır, buna şükür eləyirəm Allah. O qədər təklik öyrənmişik ki, bizi çıxırlar. İstəyirəm ki, yəni insanlar olsun etrafında, yaxşı insan, yəni mamam olsun yanımızda. Qayğı nədə həqiqədə görməmişəm mən. O valideyn üzü görməmişəm, demək elə bilirəm Allah məni tək yaradır. Hər dəfə qapıya baxıram, inan Allaha, bir olan Allaha. Yəni, deyirəm ki, qardaşıma hər bayramda, yəni tək ki, mamam bizim yanımıza gələr. Biz də sevinək, bizim də üzümüz gülsün. Nə bilim, bizi bağrına basar. Anam da bağışlayaram, incimirəm. Rus sadəcə olaraq səbəbini bilmək istəyirəm ki, nə üçün bizi atıb da, yəni bizi niyə tərk eləyib gedib. Mama, burdan yəni sənə səslənəm. Yəni, mən səni görməsəm də üzvü, sən də bilirəm, mənə çox doymamısan. Səndən çox-çox xahiş eləyirəm ki, yəni, gəl. Nəvən də var, hətta bacımın uşaqları var. Bacım da sənin üçün çox darxıb. Yəni, o da orada boynu pikir, bıraxma. Yəni, dön gəl bizə. Çox xahiş eləyirəm sən. Sənin başıva dönüb, onun anası oya atmazdı. Asıydı, mən onun ballarını atardım. Gör necə çəkdim, qıynamı hamısı saxladım, böyüdüm. Zar müəllim, bizi bıraxmadır ala. Bıraxmadım, mövsüm bıraxmadır ala. Hardan götürdü, qoymayırdı. Rayondan pay gətirdim bunlara, yemək gətirdim bunlara. Qızım üçün, nəvəm üçün gətirdim da köməki. Alı deyir, sumkanı qoyura çıx. Gətmirsən sumkoy, yiyib gedəsən. Qoymayırdı, bizi yaxına qoymayırdı. Odur, mənim qızımla xəbərim olmadı. Bizim imkanımız olmadı gəlməyə. Nə şu öyün yerim bilmirəm, zavur. Fikrimdən, başım nəşə mənim pozulub bütün ürəyimdən əlləşməkdən, başımla fikirləşməkdən. O cürə balanı mən itirmişəm, dəyəqə gözümün qabağından o ələ girmir. Yeriyirəm yolumdadır, baxıram gözümdədir, danışıram dilimdədir, yatıram yuxumdadır. Elə bilən mənim balam indi yoxdur. Neçə illərdir mən zülüm çəkirəm, mənim beynim də pozulub zar müəllim. Ancaq bunu bax, əmsinin, nənəsinin, ondan sonraki də tərdiyələr. Zadın hamısını onlar zülüm elədi, mənə həndəvərə qoymadılar. Qoymadılar, balamla xəbər tutam. Qoymadılar balama köməkli geriyəm. Mənim balamın əlini doğradılar. Mənim balam ödən baş götü getdi. Niyə gedirdi? Kimin suyu asından gedir? Zahar müəllim, o nəyə yox idi ki? Nədən ehtiyacı var idi ki, gedirdi? 10 cütlə maşınlar var idi. 3 gözəyi var idi. Nədən evinə pulunu apardın? İstifanın qardaşının oğlu, Əkbər. O nədən ehtiyacı vardı mənim balam önündən gedə? Kimi suyu asın dağdar? Mən onu saxlaya bilmədim, zar müəllim. Nə qədər elədim, balasından ayıra bilmədim. Dedim, bala, ora təhlükəlidir, gedmə gələn bala. Qorxuram bala, bir iş törəyər. Mən onu saxlaya bilmədim, ballarından ayıra bilmədim, zar müəllim. Sən başıva dönüm. Onlar nə bilirsə ölümündən, itmindən, qalımından, nə bilirsə hara getməkindən, saflığından onlara xəbəri var. Zar müəllim, onlardan soruşun, yerinə çatın. Aydın da, mən istəyirəm ki, Habili də dinləyək. Habil, siz bacınızın yanındaydınız. Axşamınız xeyir deyilir. Axşamınız xeyir olsun. Nə qədər müddət qaldınız siz Sevdanın yanında? Zar müəllim, mən ən çox yasamazda olanda evləri orada çox qalmışam. Razində elə də qalmamışam mən. Nə qədər qaldınız yasamalda? Təxmin bir 2 ay qaldım. 2 ay? Sonra qardaşım... Yəni, əskərə getdi, evdə anama baxmayan lazım, mən getdim. Oradan çıxandan bəri, tam mənim oradan xəbərim olmadı. Necə idi ümumiyyətlə Sevdanın mövsümlə münasibətləri, yasamalda qalanda? Necə idilər? Yasamalda qalanda, məsələ, yaxşı idilər, ailə arasında yaxşı idilər. Məsələ, çox bir-birlərlə bağlantısı var idi. Sonradan o razinə keçəndən sonra, məsələ, o başın pozulandan sonra, evləri orada, məsələ, evdə ərəbat söz-söhbətləri yaranır.
Doğrusu da bacım da çok korkurdu kalandı. Ben de kalandı. Korkurdum orada. Ki ruh xəstədir de mesela üçün adama zəfər toxunan. Neler olurdu ki? O vallahi o. Belki bu da bize kömək olar. Bu deyir, Albert'dan gəlirdi bazardan. Sertaforda saxladığı yerdə maşın dağdan o maşınla vurdu. Buranın olsa o həmin o şok. Yok, aydındır. Bax, onlar köçəndən sonra Razinə, yəni Bakıxanova köçəndən sonra münasibətləri niyə dəyişdi? Yəni demirəm, deyirəm ki, yəni o gedənin özünün ruh xəstəliyi oldu deyimə. O yəni ki, o kimi gəldi qaralayırdı. Özündə olmuyordu ya bu. Bacınız evden çıxanda siz evde idiniz? Yok, ben kardeşim getdi, çağırdı əskeri, ben getdim. Yani dedi, anam evde tekdi, ben getdim. Bacınızın evinden pul uğranında siz oradaydınız? Yasam aldı olanda. Ne kadar pul uğranmıştı? Təxminən o bilirəm ki, 6000 dolar biriydi. Kim uğramıştı pulu? O dayısı oğlu Əkbər. Niye uğramıştı? O gedə biraz el əriydi deyim ben. O həmin mövzusu el tutudu. Necə gəlib girmişdi evə? Hə? Evə necə gəlib girmişdi Əkbər? Daha soğul idi, gəldi. Mən ona dedim ki mövzumə. Dedim mövzumə onu qoyma evə. Yəni bu bizim tərəfdə olur. Mən bilirəm ki bu el əridir. Dedi o mənim. Mən ona o qədər el tutmuşam. O məndən heç vaxt elə şey eləməz. Məsələn yatdı durdu gördünüz ki şivanın ağzı açıqdır. Və baxdı pul yoxdur. Düşdü görüb pilləkəndə. O nə bilirdi diplom ki pul oradadır? Bilirdi ya, dayısı oğludur. Nə bilirdi? Nə olsun ne dayısı oğludur? Sən o evdə yaşayırdın, sən bilirdin gəlib pul gedirdi oradadır. Gəlib gedirdi. Yox, yox. Sən o evdə yaşayırdın, sən bilirdin pul oradadır. Bəli, mən de bilirdim. Bəlkə axtarış eləyib Zahir bəy. Necə axtarış eləyib? Dayısı oğludur, axtarış eləyib. Neçə otaqlı evdir ki? 3 mərtəbə deyil, 10 mərtəbəli villa deyil. Yəni bir 2 otaqlı evdir də, elə deyil. Yox, yasamalıdır bir ortaqlı ev idi. Bir otaqlı evin içərisində axtarış eləyəndə bu görünürdü. 2 idi və orada qalırdı. Onun yerini görüb onu oğurladı. Yox, başa düşürəm. Yox, şkafdan dedin oğurlayıblar da pulu. Bəli. Şkafdan oğurlanan pul. Neçə otaq var idi orada? 2 otaq bir kuxunu idi. 2 otaq idi bir mətbəx idi. Bəli. Yəni sən evdə olanda görmədin ki bu şkaf axtarır? Yox, biz yatmışdıq. Gecə. Yatmışdıq biz gecə. Hə. Səhər oyandıq gördük ki. Yəqin ki siz ondan eyni otaqda qalmışdınız da. Bəli, bəli. Aha. Səhər durduq gördük ki şifanın ağzı mövsümədim şifanın ağzı açıqdı. Pul da yoxdu. Aha. Düşdü gördü pilləkəndə diplomatın ağzı açılıb özə nömrü ilə bağlanır diplomat. Bəs o nömrəni hardan bilirdi? Yaxın ki öyrənib də Zahir müəllim. Nətər öyrənib? Siz bilirdiniz o nömrəni? Zahir müəllim o çox. Yox, siz o nömrəni bilirdiniz. Hə? Diplomatın nömrəsini siz bilirdiniz? Yox, yox. Bilmirdiniz. Yo. Pulun yerini bilirdiniz amma. Bəli. Bəs yaxşı, Əkbər gəlir, Aydel də bir dəfə gələn adamdır da o evə. Əkbər Aydel də bir dəfə gələn bir adam gəlir girir evə, şkafı hardan bilir, şkafın içindəki diplomatın yerini məlim, hardan bilir. Bu oğru adamlar təcrübəlidir, çox mənətlər başlayır. Bilirsiniz Zahir bəy, ilk öncə məlumat verir ki, yəni bunu mən tanıdığıma görə yezləmə dedim ki, bu əl-əridir. Yəni buna etimal olur ki, bunu qırıya bilər. Mən o bilirdim ki, bu yəni belə əl-əri uşaqlar. Bunu qoyma, dedi daim uşaqdır. Mən ona deyir, əl tutmuşam deyim, o məndən heç vaxt uğurlamaz. Siz onu çoxdan tanıyırdınız? Bizim rayonda olur da, bir məhəllədə olur. Aha. Dedi ki, məndən... O evdən necə çıxdı ki, siz o daş kimi yatmışdınız, nə baş vermişdi ki, siz hiss eləmədiniz ki, bu evə girdi, qapı açıldı, şkaf açıldı, diplomat götürüldü, bu evdən çıxdı, bu getdi... Rahat məlum, mən bazarda alıverirdim yəni. Mən onun bölümdə gedirdim. Bazarda olduğuma görə yorğun olurdum mən, çox. Ha. Böyükəm yatırdınız. Yatmışdım mən xəbərim. Gecdim də ki, o qədər... Sonra bu sübut olundu mu ki, Əkbər aparıb pulları? Gecdim də idi, hə? Əkbərin pulları aparmağı sübut olundu mu sonra? Bəli, bəli. Kim sübut elədi? Özü bildi də, mövsüm ayrı şey eləmişim. Yox, özü bildi başqa. O özü etiraf elədi mi ki, mən aparmışam? Bəli, bəli. Gətirdi, qaytardı mı pulları? Sonra o verdi axtarışa, o tapa bilmədi. Sonra dedi ki, qaçıb gedib Rusiyətə. İndi yoxdur ortalıqda Əkbər. İndi deyirlər ki, güya ki deyirlər Rusiyətdə yaşayır. Rusiyada yaşayır. Yəni elə o pulları da götürüb aradan çıxıb gedib bəli, Rusiyaya. Aydındır. Bəs bacınızla münasibətləri pozulanda, bacınız ilk dəfə itəndə hardan çıxmışdı? Valla Zahir müəllim, o mən bilmirəm hardan çıxmağı. Niyə? Mən yenə deyirəm ki, evdə idim, mən bilmirəm. Bax, bacınız itir, əzizim, Abil. Bacınız itir. İtib də bu adam. Və itki nə deməkdir də? Bir adamın bacısı itib. Bir adamın həyat yoldaşı itib, bir adamın qızı itibdir, bir uşağın anası itib, üç uşağın anası itib. Bir aydı yoxdur. Bu axtarılır. Bir saniyə, Cəmilə xanım, qoy mikrofonunda qalsın. Və bu adam axtarılır. Axtarılır, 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 axtarılır və gəlir bir dostunun
Rəfiqəsinin evindən çıxır. Bəs siz getmədiniz mi bir qardaş kimi bir aydan sonra tapılan bacınızın dalınca ki bir tutun qolundan aparım görüm bu hardan gəlir? Kimin evində qalıbdı? Niyə qalıb bu evdə? Onda zarbə itmək yoxdur, qaçmaq deyək buna. Bax, çünki yox, indi, hər halda getmək, qaçmaq, gizlənmək, oğurlanmaq, nə bilim, başını götürüb getmək, nə ad veririksə verək. Bəs siz niyə bacınızdan soruşmadınız ki, ay sevda? Kimin evində qalmışsan? Harda qalmışsan? Var müəllim, biz o vaxtı çox həqiqətən biraz kasıb vaxtlar. Eşitmirəm mən sizi. O vaxtı bizim məsələn çox kasıb vaxtlarımız idi bizə. Hə. Çox imkanımız yox elə. Yerimiz yox idi burada qalmağa. Yox, mən başa düşmürsüm. Mən sualı başqa cürə verirəm. Siz mənim sualıma cavab verin. Mən deyirəm yani ki, yəni deyirəm ki, gəlib axtarıb tapa bilmirdilər. Mən başa düşdüm, hep bunu tapdılar da. Tapandan sonra üstündən heç 1-2 ay keçməyibdi, bu adam yenə yoxa çıxıb da. Yəni ki, o tapılanda harda gəlmişdi, kimin yanındaydı, kimdən qalmışdı? Vallahi oradan dedilər ki, padruqası gəlin yanında qalmışdı. Niyə maraqlanmadınız ki, o padruqa kimdi? Niyə? Ya, Cəmilə xanım, siz imkan vermirsiniz, o fikirlərini səsləndirsin. Siz buradan deyirsiniz də sətir altı, o da sizin dediklərinizi təkrarlayır. Belə eləməyək də. Ən azından bildiyini danışsın. Qoy öz bildiyini danışsın da, qoy bildiyini. Mənə neçə yaşınız var idi onda sizin? Var müəllim, həm də çox yaxın gedə bilmirdi. Bu yezinəm o qədər təhlükəli adam idi də. Adam gedə bilmirdi. O biz qoymuşduq yəni müalicə olan yerə. Qoyduq ki, orada müalicə alınsın. Anası getdi oradan həmin o müalicə olunan yerdə, Bayılda deyirlər. Bayıldan getdi o ərizə yazdı ki, mənim uşağımın heç nəyi yoxdur. Özləri gətirib bura məcburi basıblar. Aydındır. Qısa bir fasilə olacaqdı. Fasilədən sonra buradayıq. O adam tapılmayınca ki, kimin evinə gedibdi? Məhz heç bir yerə çıxmayan Sevda, çöl bayır görməyən Sevda, 10 gün idi işə düzəlmiş Sevda, bir ay kimin evində gedib qala bilərdi? Kimin? Bax o kim idi? Çünki üstündən 2 ay keçəndən sonra Sevda yenə yoxa çıxdı. Bəlkə yenə o adamın yanına getdi. Yəni ki, söhbət bundan gedir, başa düşürsünüz. Biz o kimi tapmayınca, bilməyincə, onu siz deməyincə, deyin. Xahiş edirəm, deyin.